kenarında biz çay içəcəyik. Arvodis da yanında. Və bu onu bir daha göstərir ki, nə qədər ermənilər çalışsalar da bizim xalqımızın iradəsini qıra bilmədilər. Biz bura qayıtmalıydık. Onlar buradan gitmeliydiler ve gittiler. Ve tarihi adalet bərpa olundu. Ve biz ülkemizin belki de en güzel rayonlarından biri olan Kəlbəcərə'ye belki qayıtmışız. Kəlbəcərin inkişafı ile bağlı artık planlarımızı reallaşdırdık. Ve bundan sonra da tedbirler olacak. Hələlik isə çayımızı çək ve qəbiyyətdən zövq alaq. Yaşasın Azərbaycan.